Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Əməkdar artist Cavanşir Məmmədov xalq artisti Könül Xasiyevanın müalicəsi üçün həmkarlarından dəstək istəməsini tənqid edib. Axşam Nöqtaz xəbər verir ki, müğənni bu haqda Nəğməli Dünya proqramında deyib. O bildirib ki, Xasiyevaya yardım etmək imkanı yoxdur. 70 yaşında kişiyəm, xəstə adamam. Toyla dolanırıq, toy da yoxdur. Nə təqaüd alıram, nə evimiz var, nə ilə kömək edirəm. Cavanşir Məmmədov Könül Xasiyeva deyir ki, bir toyun pulunu sənət adamları mənə versin sözlərinə, bir toyun pulu 3500 manat edir, toy versin, gedim oxuyum və pulu verim ona. Firuzə İbadovanın balaca evi var, orada qızı, nəvəsi 34 kvadratlıq evdə qalırlar cavabını verib.